Salam əziz uşaqlar, biz sizlə keçən dəfə potensiometr haqqında məlumat verdik. Biz bildik ki, potensiometr əslində özü bir rezistordur. Yəni özü bir müqavimətdir. Sadəcə burada bir fərq var ki, potensiometr dəyişə bilən müqavimət var. Yəni rezistorda bir sabit bir müqavimət var idisə, məsələn 100 ohm deyiriksə, potensiometrdə isə bu müqavimət dəyişə bilir. Yəni 0-dan deyək ki, 100 ohm arası istədiyin müqaviməti ayarlaya bilirsən. Potensiometr sürgüsünü fırlatmaq. İndi biz keçən dərsimizdə potensiometrin daxili quruluşunu incələdik. Onun Arduino olmadan, yəni kod yazmadan sadəcə elektronik dövrəsini qurduq. Bu gün isə həmin potensiometrdən istifadə etməklə Arduinoda kod yazacağıq və həmin koda əsasən müəyyən tapşırıqları yerinə yetirəcəyik. İlk öncə gəlin bir Arduino götürək. Yazaq Arduino. Təbii ki, bir dənə breadboard lazımdır bizə. Daha sonra uşaqlar potensiometrimizi götürək. Buralara bir yerə yerləşdirək və bir dənə LED götürək. Deməli uşaqlar, biz potensiometrin elektronik dövrəsini keçən dərsimizdə qurmuşduq. Ancaq Arduino üzərindən necə qurmaq lazım olduğunu bildirik. Bunun üçün əslində bu çox sadə bir şeydir uşaqlar. İlk öncə Arduino'nun enerji pinlərini seçək. Baxın uşaqlar, potensiometri Arduino üzərində qoşulan zaman potensiometrin birinci və ikinci terminallarını birini mənfiyə, digərini isə müsbətə qoşmaq lazımdır. Bunu belə yadınızda saxlayın. Yəni bunun hansının belə olduğunu fərqi yoxdur. Birinci də mənfiyə qoşula bilər və yaxud da bunu birinci terminalı müsbətə, ikinci terminalı mənfiyə qoşa bilərsiniz və yaxud da bunun əksinə, yəni bizim belə demişik. Ortadakı pini isə sizin potensiometrin bu pini gözü Viper yazılır, yəni sürgü. Bu pini isə biz Arduino'nun hər hansı bir analog pinlə qoşacağıq. Baxın, yadınızda saxlayın, potensiometri biz analog pinlə qoşuruq. Yəni biz əvvəlki növlərimizdə ancaq digital pinləri öyrənmişdik. İndi isə analog pinlə qoşacağıq. Buradan gətirək. Analog pin uşaqlar enerji pinlərinin yanındadır. Məsələn, A1-ə qoşaq. Zaten yanında A hərfi yazılır, yəni A hərfi analog olduğunu göstərir. Bizim 6 dənə analog pinimiz var, A0-dan A5-ə qədər. Onda rəngi olsun orange. Daha sonra bir dənə LED-imizi də qoşaq biz. LED-imiz olsun. Baxın uşaqlar, potensiometr analog bir bizə dəyər verir, yəni dəyişə bilən. Analogun mən sizə deyəcəm. Deməli, biz LED isə LED-i qoşan zaman digital pinlərə qoşuruq. Çünki LED-i biz ya söndürürük ya da yandırırıq. Yəni bunun başqa bir variantı yoxdur. Ona görə biz LED-i digital pinlərə qoşuruq. Potensiometr isə analog pinlərə qoşuruq. Siz indi digital və analogun fərqini mən sizə daha yaxşı izah edəcəm. Gəlin ilk öncə bunun kodunu yazmağa başlayaq. Dövrəmiz yəni bu qədər sadədir. Biz indi kod bölməsini açıb bunu tekstə çevirməliyik. Bu zaman bütün kodlarımızı silək. İlk öncə həmişə olduğu kimi biz ilk olaraq hansı elektronik komponentləri yerləşdirilmişsə, həmin komponentləri kodumuzda tanıtmalıyıq. Yəni bizdə bir ədəd potensiometr var, bir ədəd də LED var. Gəlin ilk öncə onları tanıdaq. İlk öncə LED-i tanıdaq. LED bərabərdir. Biz LED-i hansı pinə qoşmuşuq? İkinci pinə qoşmuşuq. Yazaq. Daha sonra biz potensiometri tanıtmalıyıq. Potensiometri tanıtanda, yəni hansı pinə qoşulubsa o pini tanıtırıq. Yazaq int. Potensiometrin qısaca yazaq. Pot yazaq qısaca. Pot bərabərdir. Biz necə qoşmuşuq? A1-ə. Yazırıq A1. İndi uşaqlar, bütün komponentləri tanıdandan sonra bizim birinci funksiyamız void setup. Void setup'ın içərisində biz bunlara enerji veririk, yoxsa həmin komponentlərdən enerji alırıq, onu müəyyən etməliyik. Bunları yazaq
İlk öncə void yazacaq. Yadınızdadırsa biz ledi void içərisində qeyd edəndə yazırdıq pin mode led output. Niyə output? Çünki bizim Arduino'dan LED-ə enerji verdiyimiz üçün biz LED-ə həmişə void setupda output olaraq qeyd edirdik. Biz əgər potensiyometri burada qeyd etməyə çalışsaq, potensiyometri olacaq uşaqlar, output deyil, input olacaq. Niyə? Çünki potensiyometrinin verdiyi dəyərə görə Arduino həmin oradan bir dəyər götürəcək. Həmin dəyərə görə biz müəyyən eləyəcəyik ki, LED yansın yoxsa yox. Yəni, baxın, bu müsbət enerji gəlir potensiyometrə. Potensiyometrdə biz bu sürücünü fırladan zaman Arduino'nun A1 pininə müxtəlif dəyərlər gedir, müxtəlif qiymətlər gedir. Yəni, Arduino'ya potensiyometrdən Arduino'ya bir dəyər gəlir, bir enerji gəlir. Ona görə potensiyometr input həmişə. Necə ki, düymə basılan zaman Arduino'ya enerji gedirsə, o zaman biz düyməni input kimi qəbul edirik. Potensiyometrdə eyni qaydada qəbul edə bilərik. Deməli, bunu yazandan sonra aşağılar, indi bizim ikinci əsas funksiyamız void loop'dur. Void loop'un içərisində təbii ki, bilirsiniz ki, bizim əsas kodlarımız yazılır. İndi biz normalda bunları tanıtmışıq. Yəni, biz necə ki, düymədə biz yadınızdadırsa, düymənin vəziyyəti deyə bir dənə dəyişən tanıtdıq. Gəlin, burada da potensiyometrin qiyməti yazaq. Elə bir dənə dəyişən təyin edək. Input qiymət yazaq. Qiymət yazmayaq, dəyər yazaq. Dəyər. İndi biz ilk öncə potensiyometrdən Arduino'ya gələn dəyəri oxumalıyıq. Həmin dəyəri oxuyub, burada qeyd etdiyimiz pot dəyər adında dəyişəni yazdırmalıyıq. Düymə ilə eyni qaydada uşaq. Necə ki, biz düymədə yazırdıq ki, buton vəziyyəti bərabərdir, digital read. Məsələn, butonun qiymətini oxuyurdu, buton vəziyyəti dəyişəndə yazdırırdı. Burada da potensiyometr dəyər bərabər olacaq. Analog read və analog read nədir? Read oxumaqda, yəni potensiyometrin dəyərini oxuyur. Potensiyometr də bizdə hansıdır? Budur. Yəni pot. Yazırıq analog read pot. Yəni potensiyometrin dəyərini oxuyacaq və həmin dəyəri potensiyometr dəyər adlı dəyişəni yazdıracaq. İndi uşaqlar, davam eləməzdən əvvəl mən sizə yəni analog read-lə, baxın burada analog read var, digital read-in fərqini izah istəyirəm. Biz düymədə, yəni düyməyə basanda məsələn read yazsın. Bunu eləyən zaman digital read yazırdıq. Yəni düyməyə basılıb basılmadığını yoxlamaq üçün digital read əmrindən istifadə edirdik. Həmin əmri yazanda bu düyməyə basılan zaman həmin o düymənin vəziyyəti high olurdu, basılmayan zaman düymənin vəziyyəti low olurdu. Bu zaman digital read yazırdıq. Fikir vermişsinizsə, potensiyometrdə biz analog read yazdıq. Şimdi bunun çox bəsit məntiqlə belə başa düşsəz görəcəksiniz ki, düymədə yalnız 2 dənə vəziyyət var. Yəni ya düyməyə basılıb ya düyməyə basılmır. Ya sıfırda düyməyə basılmayan zaman bu sıfırdır, düyməyə basılan zaman bu 1. Bu olur rəqəmsal, yəni digital. Amma digital deyirik biz. Çünki burada yalnız 2 vəziyyət var. Ya hərdir, ya yoxdur. Ancaq potensiyometrdə, baxın potensiyometrin 0 qiyməti buradadır. Potensiyometr sən bura fırlanırsan, 1 qiymətdə burada olur. Ancaq bu 0 ilə 1-in arasında sən istədiyin dəyəri ala bilirsən. Yəni bu 0.5 ola bilər, 0.6 ola bilər və s. Yəni burada sadəcə potensiyometrin 2 dənə dəyəri yoxdur. Yəni sən potensiyometrin bu sürgüsünü burada saxlasan bu 0 olacaq. Məsələn, led deyəsən ki, led sönsün. Potensiyometrin bu sürgüsü gəlib 3-cü nöqtədə olsa, bu məsələ olacaq 120. Bizə verdiyi dəyər 120-dir. Gələcək məsələn, burada bizə verdiyi dəyər olacaq 500, nə bilim, burada 600, 700 və s. Yəni 2 dənə vəziyyət yoxdur burada. Ya hə, ya yox deyə bir şey deyil. Bu
hə ilə yoxun arasında istənilən bir dəyəri ala bilərik. Ona görə biz bunu analoq deyirik. Biz bu analoqu harda öyrənə bilərik uşaqlar? Bunu harda təxmin edə bilərik? Analoq harda istifadə olunur? Baxın uşaqlar, deməli biz məsələn bu televizorlarımızda istifadə etdiyimiz pultdur. Biz bu pulta baxsaq, burada bu pult yalnızca düymələrdən ibarətdir. Yəni sən bir düyməsinə basanda birinci kanala, ikinci düyməsinə basanda ikinci kanala çevirmiş olsan, nə bilim deyək ki, və yaxud da işte bu qırmızı düyməni basanda televizyonu söndürmüş olsan və s. Bunlar hamısı digitaldır, rəqəmsaldır. Yəni ya sən düyməni basanda həmin televizor sönəcək, düymə basılmayan isə televizor yanılacaq. Və yaxud da ikinci düyməyə bassan ikinci kanal olacaq, basılmadan heç bir şey olmayacaq. Yəni burada iki dənə var. Yəni həmişə bu belədir. Bu digitala aiddir. Bunu biz oxumaq istəsək digital read yazacaq. Rəqəmsal düzgüdür. Ya 0-dır ya 1-dir. Yəni ya düymə basılır ya da ki basılmır. Ancaq siz bu pulta baxsaz, yəni PlayStation pultudur, yəqin ki hamı bilər. Bu pulta baxsaz, pultun üzərində müxtəlif düymələr var. Sizcə bunlardan, bax burada gördüyünüz, istifadə etdiyimiz bu düymələrdən hansı bizdə analoq dəyər verir? Deməli uşaqlar, bizim burada gördüyümüz bu iki dənə, buna bir joystick deyirik də, bu roliklər, iki dənə bu joystick, bir bu, bir də bu. Bunlar analoq qiymətlər verir bizə. Yəni siz, məsələn, burada 4 dənə var da, deyək ki, siz buna bassaq qabağa gedir, buna bassaq sağa gedir, buna bassaq marka gedir, buna bassaq deyək ki, futbol oyuncusu, məsələn, oyuncu sola gedir, düzdürmü? Bu yalnız belədir, yəni. Ya sağ, ya sol, ya qabağa ya da ki arxa var. Ancaq siz bu joysticklərdən istifadə edərək, onu məsələn deyək ki, bu qabağa getməklə sağa getməyin arasında bir dənə belə bir şey düzdürmü? Yəni sən bu tərəfə də gedə bilərsən. Sən onu eləmək üçün joystickdən sonra artıqdan istifadə edəcəksən. Joysticki həmin vəziyyətdə fırlatsan, sənin orada oyuncun o vəziyyətdə gedəcək. Yəni burada oyuncunun istədiyin istiqamətdə apara bilirsən. Bu bizdə analoq siqnallara aiddir. Burada gördüyünüz düymələr də hamısı digital siqnallardır. Yəni sən düymə basanda həmin vəziyyətdə eləyir, düymə basmasa həmin vəziyyət ilə gedir. Bu joysticklərdən istifadə edərəksə analoq siqnal verir sənə, amma sən onda oyuncunun istədiyin kimi idarə edə bilirsən. Bu da kiçik bir example, kiçik bir nümunə olsun digitaldan analoq başa düşmək üçün. Mən uşaqlar sizə belə bir söz deyə bilərəm ki, nə qədər dünyamızda yəni bu rəqəmsal dividelər, rəqəmsal cihazlar falan olsa da, yəni məsələn, adi deyək ki, kompüterimizdə bunlar hamı rəqəmsaldır. Hamısı yəni digitallaşdırılmış bir şəkildə istifadə edirik bunu. Ancaq normalda biz dünyada analog dünyada yaşayırıq. Yəni analog necə başa düşə bilərik? Baxın, bizim gözümüzün belə seçə bilmədiyi təbiətdə müxtəlif rənglər var, düzdürmü? Sonsuz sayda rəngli çalarları var. Hansı ki biz o rəng çalarlarını tam dəqiq olaraq görə bilmirik. Yəni, məsələn, digital olsaydı bu ya 0 olacaqdı, ya 1 olacaqdı. Ancaq analog dünya olduğu üçün orada istənilən qədər, yəni sonsuz sayda rəng çaları var. Sadəcə o qədər çox o rəng çalarları, biz onu heç seçə bilmirik. Və yaxud da dünyada sonsuz sayda qoxu var. Yəni, görün nə qədər qoxu var, yəni bizim hiss etdiyimiz və yaxud da hiss edə bilmədiyimiz. Yəni qoxular deyək ki, bir-birinə çox yaxın, ancaq eyni deyil. Bizim burnumuz bəlkə də həmin qoxuları ayırt edə bilməz. Ancaq bunlar fərqlidir. Yəni. Ona görə uşaqlar biz normalda analog dünyada yaşayırıq. Analogla digitalın fərqi yəni əslində bu qədər bəsit bir şeydir. İndi bizim kodumuzda biz bunları necə başa düşəcəyik. İndi biz yazmışıq ki, bura potensiyometr dəyəri bərabərdir analog port. Yəni potensiyometr oxuyur, həmin dəyəri yazdırır potensiyometr dəyərinə. İndi mən istəyirəm ki, mən görüm ki, bu potensiyometrə fırladığında mənə hansı dəyər ki, yəni bayaqdan dəyər, ya bu hansı dəyərdir, nə qiymət verirsə. Onun üçün öndə void setupda yazırıq serial bilgin. Serial bilgin 9600. Yəni burada serial monitor var, aşağıda görürsünüz. Bu monitoru başlatmaq üçündür. Sonra yazırıq uşaqlar. Void'da yazırıq serial nöqtə print eləyim. Yəni bizim
biz Arduino'nu işə salan zaman burada kiçik bir monitor atılacaq və biz həmin monitorda hansı dəyəri görmək istəyirsə onu yazacaq. Bizim hal-hazırda görmək istədiyimiz dəyər budur. Potensiometr dəyər dəyişəni. Yazırıq prop dəyər. Və nöqtə rejim qoyuruq. Gəlin start edək bunu. Start edəndən sonra uşaqlar siz bu serial monitor bu sözə sol düyməni klik edirsiniz. Bu açılır. Hal-hazırda potensiometrin bu sürgüsü bu vəziyyətdə olanda bizə 0 dəyər verir. Mən bunu fırladacağam. Şöyle uşaqlar, mən bunu fırlatdıqca bu dəyərlər 0-dan artmağa başlayır. 20 60, yəni 0-dan görə maksimum neçə qədərdir? Maksimum 1023-ə qədər artır. Yəni bu analog çalışır. 0-dan 1023-ə qədər istənilən rəqəm ola bilərsə bu sürüyünü fırlatmaq. İndi mən istəyirəm ki, yəni analog əslində odur. Düymədə normalda elə bir şey yoxdur. Sən düyməyə basanda burada yazılacaqdır 1, düyməyə basmasam burada yazılacaqdır 0. Ancaq potensiometr 0-dan görsüz 1023 arasında istənilən rəqəm ala bilirsiniz. Biz hal-hazırda bilirik ki, bizim minimum rəqəmimiz 0, maksimum rəqəmimiz də deyək ki 1023-dür, düzdür? İndi bunu stop edirəm uşaqlar. Serial monitorda bağlayıram sol düyməni. İndi mən buradan yazmaq istəyirəm ki, yazıram əgər potensiometr dəyəri kiçikdirsə 500-dən yazaq ki bura digital write LED low. Düzdürmü? Yəni potensiometrin dəyəri 500-dən kiçiksə bayaq 0-dan 23 arasında oxuya bilirdi ya. Həmin o 0-dan 23 arasında 500-ə qədər gəlsək, 500-dən aşağıdırsa LED sönəcək. Əgər elə deyilsə, yəni S-dirsə, əgər elə deyilsə, yəni burada nə deməkdir? 500-dən bərabər və yaxud da böyükdürsə, nə olsun, yazaq digital write LED-imiz yazsın, yazaq ki digital write LED high. Yəni dəyər 500-dən böyük olan zaman LED yazsın. Start edin. Serial monitorda burada. Görürsünüz hal-hazırda dəyərimiz 23-dür. Ona görə LED yazır. Bu dəyəri biraz azaldaq. Hal-hazırda dəyərimiz burada nəsə göstərir. 798-də və LED yanır. Çünki kodumuzu elədik 500-dən yuxarı olarsa LED yanmalıdır. Dəyərimizi biraz azaldırıq. Hal-hazırda uşaqlar 491-dir və gördüyünüz ki LED sönür, düzdürmü? Baxın, dəyərimiz 500-dən aşağı olan bütün rəqəmlərdə LED-imiz sönüləcəkdir. 500-ü keçən kimi artıq nə olur uşaqlar? LED yanmağa başlayır. Yəni bu qədər sadə bir nümunədir bu. Potensiometr əslində bu qədər sadə bir şey işlədilməsi. İndi mən burada başqa bir şey eləmək istəyirəm. Deməli, mən istəyirəm ki, gəlin bu kod hissəsini bağlayaq. Bura ikinci bir LED qoşmaq istəyirəm. Yenidən kodumu atıram uşaqlar. Yenidən mən LED-imi əlavə edirəm bura. Yəni tanıtmaq istəyirəm LED-imi. Int birincinin adı LED idi. Bunda adı olsun LED əlavə yazaq ki LED. Gəlin bu rəngini dəyişək. Deməli yaşıl. Buna da yazaq yaşıl LED. Yaşıl LED yazaq bunun adına. Bax burada neçəyə qoşulmuşaqlar, neçəndə pillədir. 3-cü qoşulur. Yazaq 3-cü. Deməli eyni qaydada void setup yazırıq pin mode. Yaşıl LED. Daha sonra gəlin loop'a. İndi mən loop'da nə yazdım uşaqlar? Yazacağım bir şey. İlk öncə bunu silək.
Bunların hamısını sevgili uşaqlar. Mən notda yazmaq istəyirəm ki, bax, burada qeyd etmək istəyirəm ki, əgər potensiometrin dəyəri böyükdürsə, daha doğrusu kiçikdirsə, belə yazaq, sıfırdan böyük və uşaqlar və işarəsini eləmək üçün burada bu iki dənə bu işarədən qoyursunuz və işarəsindən. Əgər potensiometrin dəyəri sıfırdan böyükdür və potensiometr dəyər sıfırdan böyük və 500-dən kiçikdirsə, bizdə yazsın ki, yəni bizdən olsun digital right, qırmızı led yazsın. Qırmızı led adı led, yazaq led hayır, qırmızı led yazsın. Və yaşıl led sönsün. Digital red, digital right, yaşıl led sönsün. Bax, əgər potensiometrin dəyəri sıfırdan böyük və bu uşaqlar 2 dənə bu işarədən qoyursanız bu və deməkdir və potensiometrin dəyəri 500-dən kiçikdirsə, yəni 0 ilə 500 arasında istənilən rəqəm olsa, qırmızı led yanacaq, yaşıl led burada biz həpləmişik, yaşıl led sönəcək. Əgər elə deyilsə, yəni əgər elə deyilsə nə deməkdir? 500-dən böyükdürsə, 500-dən böyükdür uşaqlar, biz deyək ki, digital right, bayaq qırmızı led yanaqdır, indi qırmızı led sönsün, yaşıl led isə yazsın. Gəlin sizdə bax uşaqlar, deməli, biz ledlərimizi və potensiometrimizi birinci kodumuzda tanıtdıq. Daha sonra bir dənə dəyişən əlavə elədik bura, hansı ki, potensiometrin qiymətini bu dəyişənə yazmalıdır. Daha sonra void setupda ledlərimizi input, potensiometrimizi isə output olaraq tanıtdıq və serial monitoru başlatmaq üçün bu kodu yazdık. Sonra void loopda həmin potensiometrdən oxuduğumuz analog dəyəri potensiometr dəyər adlı dəyişənə yazdırdıq. Sonra həmin potensiometr dəyərini biz bu serial monitorda göstərdik. Və kodumuza yazmışıq ki, əgər potensiometrin dəyəri 0-dan böyük və 500-dən kiçikdirsə, qırmızı ledi yandıracaq, yaşıl ledi isə söndürəcək. Əgər elə deyilsə, əgər elə deyilsə, yəni bu nə deməkdir? Yəni 0-dan 500-ün arasında deyilsə, yəni 500-dən bərabərdir yaxud da çoxdursa, qırmızı led söndürəcək, yaşıl led yandıracaq. Yəni start edək. Deməli uşaqlar, hal-hazırda bizim yaşıl ledimiz yanır. Sizcə niyə bizim yaşıl ledimiz yanır? Normalda biz kodda yazmışıq ki, əgər 0-dan böyük və 500-dən kiçikdirsə, yaşıl led sönməlidir, ancaq yanır. Niyə yanır uşaqlar? Çünki biz kodumuzda 0-dan böyükdür yazmışıq. 0-dan böyükdür bərabərli yazmamışıq. Ona görə yaşıl led yanır. Çünki hal-hazırda potensiometr 0-dır. Biz yazmışıq ki, 0-dan böyük olarsa və 500-dən kiçik olsa qırmızı led yansın. Digər halda yaşıl yanır. Yəni burada 0-a bərabər olanda yaşıl led sözünü deməmişik. Sən ona görə stop eləyək. Onu böyükdür bərabərdir eləyək. Hal-hazırda uşaqlar görürsünüz ki, qırmızı led yanır, yaşıl led isə sönür. Yəni bu koda uyğun şəkildədir. Baxın, bayaq 0-dan ancaq böyük olanda qırmızı led yanır. İndicə 0-dan böyük və yaxud da bərabərdirsə, qırmızı led yanır, kodumuza görə. Qırmızı led high'dir, yaşıl led isə low'dur. Yaşıl led sönür. Əgər elə deyilsə, yəni 500-dən böyük olanda yaşıl led yanmalıdır. Gəlin potensiometrin sürücüsünü yavaş-yavaş artıraq. Hal-hazırda 246-da yenə yaşıl led sönür, qırmızı led yanır. 400 neçədirsə yenə də eyni şey. İndi gəlin bunu 500 keçirdək. Aha, hal-hazırda 500-dən böyük uşaqlar nə qədərdir? 614-dür məsələn, qırmızı led sönür, yaşıl led isə yanır.
Bunu min 23'e qədər də apara bilər. Yenə də eyni vəziyyət olacaq. Ancaq 500-dən kiçik olanda qırmızı led yanacaq, yaşıl led sönəcək. Gördünüz, yaşıl led söndü, qırmızı led yandı. Belə uşaqlar, məncə burada anlaşılmayacaq bir şey yoxdur. Əslində potensiometr çox sadə bir şeydir və bunun kodları da yetəri qədər sadədir. İndi mən sizə bir tapşırıq verəcəm. Siz həmin tapşırıqda göstərdiyim dövrəni quracaqsınız və simuliyasiyada olduğu kimi onun kodunu yazacaqsınız. Uşaqlar, siz belə bir dövrə quracaqsınız. Dövrənizdə 5 ədədli və 1 yanında potensiometr. Siz elə bir kod yazmalısınız ki, sizin dövrəniz, yəni potensiometrin sürücüsünə fırladan zaman 0-dan 200 arasında birinci led yansın, 200-dən 400 arasında ikinci led, 400-dən 600 arasında üçüncü led, 600-dən 800 arasında dördüncü led və 800-dən 1000 arasında 5-ci led yansın. Yəni bu nə deməkdir? Yenə start edək. Baxın, potensiyometr hal-hazırda 0-dadır. 0-dadırsa birinci led yanır. Potensiyometr 143-dədir, yenə birinci led yanır. Potensiyometr 200 keçəndən sonra görülür, ikinci led yandı, birinci led sönür. Bütün ledlər sönür, sadəcə ikinci led yanır. 200-dən 400 arasında, 400-dən 600 arasında baxan, görürsünüz, 430-dur, üçüncü led yanır, digər hamısı sönür. 600-dən 800 arasında, 600-dən 800 arasında gördüyünüz dördüncü led yanır, digər ledlər sönür. Və 800 ilə 1000 arasında isə fikir verirsinizsə 5-ci led yanır, digər bütün ledlər isə sönür. Yəni uşaqlar, siz elə bir dövrə qurmalısınız ki, bu dövrənin yenisini qurursunuz, elə bir kod yazmalısınız ki, həmin koda görə bu ledlər yanıb sönməyə başlasın. Yəni simuliyasiyada göstərildiyi kimi. Belə uşaqlar, dərsimiz bu qədər. Hər kəs tapşırığı eləyib göndərər. Nəzə sualınız olarsa yazar, cavablandıracağam. Təşəkkür.